Prezident İlham Əliyev mayın 10-da Zəngilan şəhərində Zəngilan City Park Hotelin təməlini qoyub. PMD Qrup MMC-nin layihə rəhbəri Kamil Əliyev dövlətimizin başçısına görüləcək işlər barədə məlumat verdi. Bildirildi ki, otelin ərazisi 1,5 hektar olacaq. Burada eyni zamanda 241 nəfər qala biləcək. Oteldə ümumi 116 nömrə olacaq. Burada restoran, çoxfunksiyalı iclas otaqları, idman zalı və açıq teras yaradılacaq. Yeni oteldə ümumilikdə 120 nəfər işlə təmin ediləcək. Dövlətimizin başçısı yeni otelin təməlini qoydu.